Sosial şəbəkələrdə Naxçıvan Muxtar Respublikasında toylara icazə verilməsi ilə bağlı məlumat paylaşılıb. Məlumatda qeyd edilib ki, şadlıq evlərinə qonaqların sayı 40 nəfəri keçməməklə toy məclislərini təşkil etməyə icazəsi verilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisi aparatından Unikalorqa bildirilib ki, bununla bağlı rəsmi qərar yoxdur. Yazılanlar həqiqəti əks etdirmir. Müdafiə Naziri bölmələrin görüş qabiliyyətinin yüksəldilməsini tələb edib. Azad edilmiş ərazilərdə xidmətin təşkili ilə bağlı məsələlərə toxunan Müdafiə Naziri Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin göstərişlərini və qarşıda duran vəzifələrin müşavirə iştirakçılarına çatdırıb. General Polkovnik Zakir Həsənov şəxsi heyətin hazırlıq səviyyəsinin və bölmələrin döyüş qabiliyyətinin artırılmasında, vətən müharibəsində qazanılan təcrübə nəzərə alınmaqla əsas diqqətin hərbi hissələrdə, xüsusilə də azad edilmiş ərazilərdə yerləşən bölmələrdə keçirilən döyüş hazırlığı üzrə məşq və dərslərin keyfiyyətinin yüksəldilməsinə yönəldilməsini tapşırıb.